Şahid bəy, mən həyatda ikinci, üçüncü gəlsəm də mənim fəaliyyətim sadəcə canlı yayında söhbətlər etməklə ibarət deyil. Siz zəhmət olmasa daha geniş məlumat almağa çalışın. Çünki bunlar, mən bilmirəm sizlər nə qədər bu barədə məlumatlısınız və yaxud məlumatlı deyilsiniz. Ancaq mənim fəaliyyətim canlı yayındakı olan söhbətlərlə yekunlaşmayıbdır. Və ona görə mən fikirləşirəm ki, sizlər də bu məsələlərdə daha diqqətli olmalısınız. Mən indi burada mənə bildirirlər ki, siz hal-hazırda Meydan TV-nin əməkdaşısınız. Çox gözəl və ümumiyyətlə bir jurnalistin öz həmkarına verdiyi sual bu peşəkarlıq baxımından ümumiyyətlə doğru deyil. Çünki jurnalist də həqiqətən insanların qabağında, yəni ictimai bir məsələ ilə məşğul olmalıdır. Təbii ki, araşdırma yazılarına görə söhbət 50 euro arasında olan alan və araşdırmalarını bu səbəbdə aparıb özlərini Azərbaycan standartlarında xüsusi məxsusi fikirli insanların sırasında görmədim. Ancaq ümumilikdə mən çox istəyərdim ki, sizlər də bu məsələdə, məsələ kitab çıxartmışıq. Özünüzün obyektivliyinizi göstərin, götürün yayımlayın da, əgər siz obyektivsiniz. Biz ümumiyyətcə bütün mediaya, istər hökumət yönümlü, istər müxalifət yönümlü bütün mediaya həmin bu kitabın nəşr edildiyini göndərmişik. Amma təəssüf ki, həm obyektiv olan ya və yaxud obyektivliyə iddialı olan, həm də obyektivliklə heç bir əlaqəsi olmayan hər iki qütbdə yenə sizin yanaşmanıza sərgiləyir. Və ona görə də biz sizin bu zehniyyətinizin içərisində zaman itkisi ilə məşğul olmaq istəmirik. Sizə fəaliyyətinizdə uğurlar. Deməli, başqa suallar var, yoxsa yoxdur? Çox maraqlı yanaşmalar var bizim ölkəmizdə. Və mən də bu maraqlı yanaşmaları təəssüf ki, görməliyəm. Ümumilikdə hər zaman cəmiyyətdə fikir gətirən, yeni düşüncə tərzi gətirən insanlar hər zaman qara güruh və fəaliyyətinin nədən ibarət olduğu bilinməyən adamlar tərəfindən hər zaman anlaşılmayacaqlar. Çünki onların bunu müqayisə edəcək hər hansı bir kinəyi nəyinəsə müqayisə etməkdən ötürü gərək bir reallıq olsun və o reallıq da təəssüf ki, yoxdur. Çünki gərək nəyisə nəyinəsə müqayisə etməkdən ötürü gərək insanın müqayisə etməkdən ötürü bir əsası olsun, bir müəyyən bir bilgisi olmalıdır ki, bunu rahat şəkildə müqayisə edə bilər. Və ona görə də mənə elə gəlir ki, bizim hamımız bu məsələlərdə olduqca titiz olmalıyıq. Biz hər zaman Milli Fikir Mərkəzi olaraq əsas kökü oxumaqda görmüşük və bu gün də mən fikirləşirəm ki, toplumun qarşısında yeganə vəzifə daşıyan məsələlər hər zaman cəmiyyəti oxumaq və bilgi paylaşmaqdır. Biz bunu prinsipial qaydada edirik və etdiklərimizdə qanarar daxilində etmirik. Və qanarar daxilində etmədiyimizə də görə bizi həmən Meydan TV-nin əməkdaşının səmimi verdiyi sualla sual verilir ki, canlı yayım edəcəkdinizmi? Könül istərdi ki, siz də qanararsız bu xalqa və bu topluma işləmək iradəsini daşıyaydınız. Təminə Seydova bildirir ki, bilinir ki, uğurlu bir dövlət ideologiyası yaratmaq üçün daim araşdırırsınız. İki kitabda sağlam dövlət necə olmalıdır? Həyatda ideal heç nə yoxdur, lakin ideala yaxın dövlətimizin olması üçün kitablar tərcümə edirsiniz.
Sizin aranızda olanlar bilir ki, tək bununla məhdudlaşmır fəaliyyətiniz. Təşəkkür edirəm bir də. Təminə xanım, biz təşəkkür edirik. Sağlam dövlət necə olmalıdır sualına gəldikdə isə, ümumiyyətlə istənilən bir dövlət quruculuğunun yaxşı əsasda qurula bilməsindən ötürü ən əsas şərt ondan ibarətdir ki, insanlar müqayisə edəcəkləri, konkret təcrübələr keçirə biləcəkləri bir əsas olsun. Və bu əsas olduğunda o zaman cəmiyyət daha belə deyək, faydalı bir dövlət quruculuğu prosesi ilə idarə olunur. O ki, qaldı ki, yəni cəhalət içində olan bir topluma, o cəhalət içində olan toplumun heç nəyi heç nəyə müqayisə edə bilmək, yəni nə qədər yaxşı olub, nə qədər pis olduğunu müqayisə edə bilmək